sizə hədiyyəmiz bilirsiniz nə ola bilər? Siz bizə doğma olan tamaşaçılara hər efirimizdə maraqlı görüntülər təqdim edək. Hal-hazırda biz çox fərqli bir coğrafi xətt çəkəcəyik. Eyni anda həm İstanbuldan, həm də ki Avstriyadan, paytaxtı Viyanadan bağlantı yaratmaq niyyətindəyik. Əlbəttə ki paytaxt Bakıdan baş tutacaq. Bu sənətkarlar ailəsi ilə söhbət edəcəyik. Bu ailənin bir üzvləri İstanbulda yaşayır və fəaliyyət göstərir, digər üzvləri isə Avstriyada və Viyanada. Biz onları salamlayırıq və təqdim etmək istərdik. İstanbuldan Azərbaycan əməkdar artisti İslam Manafovu salamlayırıq. Onun xanımı Şükrə xanımı görürük. Xoş gördük. Eyni zamanda Azərbaycanımızın daha bir əməkdar artisti Turan xanım Manafzadə. Xoş gördük sizi əzizlərimiz. Sabahınız xeyir. Biz eyni zamanda hal-hazırda bizdən sol cinahda, ekranın sol cinahında olan Viyana görüntüsünü görürük. Orada dostlarımız Abuzer Manaflı və onun həyat yoldaşı Karen Manafova. Salam dostlar. Sabahınız xeyir. Salamlar. Hoş gördük. Çox sağ olun. Necəsiz? Yaşıyam, siz necəsiniz? Yaxşıyam, sağ olun. Hər zaman yaxşı olasınız. İslam müəllim, ilk olaraq sizdən başlayaq. İslam bəyi görmürük. O biraz irəliyə əyləşsəydi, çox yaxşı olardı. İslam müəllim, biraz əla. İslam müəllim, siz orada karantin müddətinə baxmayaraq daimi olaraq fəaliyyət göstərirsiniz. Həm tələbələrinizə onlayn dərslər keçirsiniz. Dünən də Türkiyənin dövlət kanalına Instagram səhifəsi, rəsmi Instagram səhifəsi vasitəsilə bütün sosial izləyicilərə konsert proqramınız təqdim olundu. İlk olaraq bu haqda danışaq. Böyük məmnuniyyətlə təşəkkür edirəm dəvətiniz üçün. Sabah bütün xalqımızı İstanbul günəşli havadan məmnuniyyətlə salamlayıram. İlk öncə hamımıza ən əsas olan həyatımızın böyük nəməti sağlıq diliyirəm. Və demək istəyirəm ki, sağlıq hər şeyin əvvəlidir, hər şeyin başıdır. Və bu mənada sağlığımıza dikkat edərsək, bütün həyatımız boyu gerçəkləşəcəyimiz o qədər arzular, istəklərimiz var ki, bunları yerinə yetirmək üçün hər zaman zəmin hazırlamış oluruq. Biz bu karantin dönəmi başladığı zamandan bugünə qədər durmadan demək olar ki, xalqın mənəvi ehtiyacları anlamında, yəni zövq anlamında olsun, mənəvi ehtiyac dediyimiz intellektual, anlatımlı konsertlərə başladı. Və bu konsertlərdə həm oğlum gəlinimlə Avstriyadan, Viyanadan, həm qızım, həm həyat yoldaşım bərabər bu konsertlərə qatılırıq və bu konsertləri böyük zövqlə icra edirik gələn təkliflər üzərinə. Dünən də söylədiyiniz kimi TRT-nin sosial media xətti üzərindən və ondan əvvəl də Bakı Mədəniyyət İdarəsi, Baş İdarəsini, ondan əvvəl də Diaspora Komitəmizin dünyada Azərbaycanlara müraciət edək konsert ifamla onlara salamlaşdırıq. Bu konsert layihələri hələ davam edir. Ondan öncəsində də mənim Viyanada, Londonda Amerikada konsertləriniz olub. İnşallah nəzərdə tutulur. Mən bu səhv biraz ərdəkdə başlayacaq. Olsun. Bakıda amma mütləq görüşəcəyik. İnşallah, mütləq. Biz indi Viyanadakı qonaqlarımıza da sual vermək istəyirik. Abuzer bəy, biz bildiyimizə görə siz Viyanada təhsil alırsınız Musiqi və Səhnə Sənətləri Universitetində və sizin universitet ilk top üçlükdədir. Bu sıralarda dəyişir. Bəli, bu dünyanın ən önəmli universitetlərindən, konservatoriyalarından birisidir. Herbert von Karajan, Zubin Mehdaklar, dünya çapında böyük dirijorları yetişdirmiş məktəbi. Dirijorluq fakültəsində təhsil alan ilk Azərbaycanlıyam və bununla fəxr edirəm. Çox çətin imtihanlar sonunda, 3 gün çəkən imtihanların sonunda bütün dünyadan gəlmiş yüzlərcə tələbə arasından bir neçə tələbə seçilir. Və hal-hazırda orada təhsilimi davam etdirirəm və piyano magistratura təhsilimi davam etdirirəm. İnşallah 2 il sonra artıq məzun olacağım bu dirijorluq fakültəsindən və ondan sonra artıq dünyada konsertləri davam edəcəm. Siz hal-hazırda o qədər bir ailə olaraq maraqlı müsahibsiz ki, biz həm söhbət etmək istəyirik, həm də ifa eşitmək istəyirik sizdən. Gəlin, biz keçid alaq İstanbula. İslam müəllim, Şükrə xanımı və mən Turan xanımı bir daha salamlayıram. Hər halda sizin də salamlarınız olacaq. Xahiş edərdik, onu çox qısa nitq edək və bir ifa payı arzu edərdik sizdən. Biz sizlər üçün Arjantin sənətkarı Astor Piazzolla'nın Bertangosunun 4 əl olanını çalmaq istəyirik.
Gözel. Təşəkkür edirik sizə. Çox sağ olun. Çox gözəl idi dinləmək həqiqətən. Viyanadan da sizə alqışlar gəlir. Eşidirsiniz yəqin ki. Paytaxt Bakıdan bütün dünyada sizə salamlar və alqışlar olsun. Viyanaya sualımız var yenə. Kerin xanım, siz Azərbaycan musiqisi haqqında nə düşünürsünüz? Bəli, Azərbaycan musiqisini, gözəl Bakını və Azərbaycan xalqını çox-çox sevirəm. Və əlbəttə, Abzəri. Onda sizdən də bir musiqi eşidək zəhmət olmasa belə sevgi dolu. Bildiyiniz kimi, Kerem əslində Almandır, yəni. Yarı Kubalı, yarı Almandır, amma Azərbaycan musiqilərini çox sevir və bizdən haber konsertlərimizdə də ifa edirik. Biz o zaman sizin için bir Azərbaycan mahnısı səsləndirək. Gözəl olar. Biz buna dinləyək. Sevinə bilərik yalnız. Yaşa olanlarım, bizim
size. Sağ olun. Bu defa İstanbul'dan Viyana'ya güzel bir salamlar gitti, teşekkürler gitti. Teşekkür ederim size bu kadar sevgi dolu seher seher pozitif bir münasibet gösterdiğiniz için minnettarız size. Biz size teşekkür ederiz, çok sağ olun. Her zaman yaradın, yaşadın Azerbaycan musiqisini bütün dünyaya təqdim edən insanlardan birisisiniz. Minnətdarıq bir daha sizə. Təşəkkür edirik sizə. Uğurlar arzulayırıq. Sağ olun. Əziz izləyicilərimiz, belə gözəl əhval-ruhiyyə ilə qısa bir fasiləyə keçid olaq.